Sabır'da iş ve istirahat günlerinin yerleri değiştirilip 6 gün ardıcıl gayri iş günü olacak. Bununla bağlı Nazirlər Kabineti karar verip, belə ki 12 ve 13 Noyabr iş günleriyle müvafiq olarak 16 ve 23 Noyabr istirahat günlerinin yerleri değiştirilip, qeyd edək ki 8 Noyabr Zəfər günü gayri iş günüdür, 9 Noyabr Dövlət Bayrağı günü, iş günü hesab edilmeyen bayram günüdür. Bu il həmçinin 9 Noyabr Şənbə gününə təsadüf etdiyi üçün Əmək Məcəlləsinə uyğun olarak növbəti həftənin bazar ertəsi 11 Noyabr qeyri iş günü olacaq. Beləliklə, iş və istirahat günlərinin yerinin dəyişdirilməsi ilə əlaqədar olaraq 6 gün 8, 9, 10, 11 və 12, eyni zamanda 13 Noyabr tarixləri qeyri iş günləri olacaq.